kimi. Belə mənə əli ilə belə eləyir. Burada ne olub, cavan olub. Müğənniyə belə hörməti məsləhət. Oxuduğu yerdə, danışdığı yerdə telefonla çıxıb belə şeylər edir. Cavan olub. Siz çıxış edəndə meydan oxuyarsınız. İndi bu meydan mənim meydanımdır. Yenə dedim, yox, inanmaram ki, Eldəniz özünə belə icazə versin belə hərəkəti. Yenə ona reaksiya verir. Axırda uca əli ilə də belə eləyəndə dedim ki, nə olubdur, nə baş verir? Bir gün baxıram ki, Eldəniz məni uca bağışlayır efirdə. Məni bağışlayırsan. Eldəniz, hələ bir gör, mən səni bağışlayacağım. Yəni, mən Eldənizi axı başqa cür tanıyıram. Bizim ATV-nin xalq ulduzu yarışmasını Eldənizə çox böyük hörmətimiz var. Bəli, çox da sev. Çünki mən Eldənizi tamam başqa cür tanıyıram. Eldəniz salam verəndə xanıma, yəni utana-utana, çəkinə-çəkinə belə bir insandır. Mən səni bu dəfə bağışlayıram, fanatlarım da səni bağışlayır, mənim canım. Amma bir də heç bir xanıma, xanım müğənniyə səhnədə yaxınlaşıb əllə belə danış. Bizim axı doğrudan da heç elə münasibətimiz də yoxdur Eldənizlə. Həm də ki, heç mənim elə gözəl, belə dost münasibəti olan, ona görə mən çox şaşırdım. Eldəniz, düşünürəm sənin qohumlarımın toyudur, əhvalın çox yaxşı olub yəqin, bəlkə də işıqlardan, safitlərdən məni tanımamısan. də hamının qarşısında olmaz. Sən sənətçi olmasaydın deyərdim. Amma sən bir örnək, sən gözəl bir nümunə olmalısan, hamıya, canım mənim, səni öpürəm, mən səni bağışlayıram. Əslində,